Atam, sən buluddan danar o necədir? Buludlardan yıxılmamısan. <laughs> <laughs> Atəşəsin var? Oxumamışam, zümzümə eləməmişəm. Elə də deyim ki, hə, oturum zümzümə. -züm Karaoke-də gedəndə heç oxumuram ara sıra deyələk ki, niyə müğənnə olmursan? Dirəm ki, düzdür. İndi səsi olmayan da müğənnə olur, amma bir zaman gələcək. Çox rahat sualdı ya. Niyə müğənnə olmursan? Həcəmət illərli verir, əziyyət çəkir, musiqi məktəbi oxuyur, konservatoriya oxuyur, illərlə musiqi ilə məşğul olur. Həllə də müğənnə tam ola bilmir elə. Okey də, autotunla səsi olmayan, əgər səsinə düzəldir, populyar olursa, ulduz olursa və onu hansısa bir konsertdə playbacklə səsini cəmaata canlı göstərirlərsə və o minlərlə, 2 minlərlə orada topluyursa, o artıq ulduz sayılmır. Yəni yani öz daxilində ulduz deyirlər, amma ulduz ətrafında, öz çevrəsində ulduz deyil, ulduzdur. ulduzdur. Bu dəqiqə ulduz olmağın, mən bir dənə sizə yolunu deyim də. Yəni mən bunu özüm, öz baxışımla araşdırmışam. Yaxşı, yaxşı. Instagram follower olan qrupun olmalıdır. Yəni çə, ət, ətrafın olmalıdır, dostların. Hansı ki özlərini nə bilmən blogger kimi, halbuki nə blogger fəaliyyətləri var, nə cəmiyyətə bir xeyirləri var, heç bir təşif, xeyirlər təşif. yoxdur. Amma ki 500 min adam, 400 min adam olan tam niyə izləyir, məhəllədə tuta bilmirəm. Hərəsi 5 dənə, məsəl üçün olur da, müğənnilə 5 dənə, 6 dənə həmin adamlarla yalandan dostluq edirlər. Bir də mahnı buraxdılar, hərəsi TikTok-da, Instagram-da onu paylaşır, bir hissəsini, trend edirlər, olur olur. Elə tanınmaq başqa, sevilmək başqa. Onlar tanınır bu dəqiqə, Əsas amma dəcə... sevilmirlər. Zaman keçdikcə siva onların hər biri yaddan çıxacaq. Və bu dəqiqə rəziyəm. bizim Instagram, TikTok rəziyəm. platformamız Azərbaycanda bağlansa, heç bir bloqer, heç bir fenomen yadda qalmayacaq. Tam razıyam. Sonrakı o zəng gələcəkləri verlişi olar, çıxım. Onda deyicəm, nədetən Tam doğru. Bəli. <laughs> razıyam.